Baba Pinhanın bir qafiyəsi ilə. Ey çərxi fələk, bir bilə yazarına bir qoz, ah vayi yalan, şivəyi güzarına bir qoz. Sözləri boğazdan yuxarı, dil də sümüksüz, tərgərdir saxırlatmağı, bazarına bir qoz. Cilt-cilt kitabı taxçada tozlandırır əlbət, axtarsan içindən çıxacaq, varına bir qoz. Söylərsə əgər çoxları haqdan deyirəm mən, sürtüklənən üzlərinin aslarına bir qoz. Çox müşkil imiş fikri mərəmlarını bilmək, adsanı üçün düşdüyü azarına bir qoz. Olsaydı baba, indi baxıb bəlkə deyərdi, səngərli sənə bir də yüz əmkarına bir qoz.